Aleyküm selam ve rahmetullah ve berekatü. Kardeş soruşur ki bu elemin iddia edirlər ki elemin elem gəzdirirlər bu elem bu günlərdə itiyi tapır pul eşyası qoyursan gizlədirsən pulu nəzir deyirsən o pulu sənə yerini deyir tapır. Bir şey yoxdur bu şeylərin növbəti xurafatlarından, növbəti yalanlarından onları insanları batilə dəvət etmək üçün istifadə elədiyi növbəti batil yollardan biridir. Çünki bununla onlar iddia eləmiş olurlar ki, ən birincisi, Əli radiyallahu anhın atının nalı qeybi bilir. Yəni, o onu dartan adam, onu gəzdirən adamın bilmədiyini o dəmir parçası bilir ki, pul hara gizlədir və gələr onu tapar. Yəni, dolayısıyla deməsilə qeybi bilir. Əgər Əli radiyallahu anhın atının nalı qeybi bilirsə, Əli radiyallahu anhın özü necə? Ya daha doğrusu, onun atı necə? Atı elə isə özü necə? Ona görə də bunlar birinci bu kimi şeylərlə insanlar ravac verirlər, xurafatlarını özəl insan arasında yayandan sonra başlayırlar öz kitablarından, necə ki, Koleyni və Məclisi Biharlı Anvarda və başqaları gətirirlər bunların ən mötəbər kitablarındakı qiyamət günü insanlar arasında hökum verən əli olacaq, insanları cənnətə, cəhənnəmə bölüşdürən əli olacaq. Yəni bununla insanlara artıq bu şəkildə niyə görə? Çünki sən o vaxt onu inkar eləyəməyəcəksən. Deyirsən ki, əgər əlinin atının nalı qeybi bilirsə, özü də cənnətə cəhənnəmə sala bilər. Yəni bu adamda sual verdilər. Adama adı Allaha nə qaldı? Əgər qeybi bilən onun atının nalıdırsa, insanları cənnətə cəhənnəmə salan odursa, şəfa istədiyinizə ondan şəfa istəyib, ondan kömək istəyirsinizsə, övladı ondan istəyirsinizsə, yalnız ondan yardım istəyirsinizsə, onun vəfat elədiyi torpağı müqəddəsləşdirirsinizsə. Sual çıxır ki, Allah Azə və Cəlliyə nə qaldı? Siz kimə ibadət edirsiniz? Allaha mı, Əliyə mi? Onlar direkt deyəmirlər ki, biz Əliyə ibadət edirik. Yani sadəcə olaraq insanları dolayısıyla bu şəkildə şirkə soxurlar. Şək yoxdur bu Qur'an-ı Kerimə zidd. Allah Teala Qur'an-ı Kerimdə deyir ki: "Qul la ya'lamu ma fi s-samawati vel ardil gaybə illallah." De ki, göylərdə və yerdə qeybi Allahdan başqa heç kəs bilə bilməz. Qeybi tək bilən Allah Azə və Cəllədir. Qeybin açarları və indəhu mafatihul gaybə la ya'lamuha illə hu. Allah Teala başqa yerdə deyir ki, qeybin açarları onun əlindədir. Ondan başqa qeybi heç bilməz. Necə olur ki, Allah Azə və Cəllə bunu dediyi halda sən deyirsən ki, yox, Allahdan başqası qeybi bilir. O da nədir? Allahdan başqası dediyin nədir? Əli radiyallahu anhın mindiyi atın nalıdır. Bu qeybi də bilirmiş, subhanallah. Yəni, insanların ağıllarına bu qədər mi gülürsünüz? İnsanları bu qədər mi səfih yerinə qoyursunuz? İnsanları bu qədər mi alçaldırsınız ki, bu qədər səfih olmalısınız ki, bizə inanmalısınız? Və bununla da yenə deyirəm onlar yəni şirklərinə insanlar bu dəvət edirlər. Çünki bu rububiyyətdə şirkdir. Allah Azə və Cəllərin xas olan qeybi bilmək sifətini Allahdan başqasına verməkdir. Allah Azə və Cəlləyə xas olan bir şeyi, Allah Azə və Cəllə hansı ki, Allah Azə və Cəllə onu gizlədibdir, yəni qeybi elmini. Qeybi heç bir insan, heç bir peyğəmbər belə qeybi bildiyini iddia eləməyib. O yanda peyğəmbərdən aşağı insan olsun, o yanda o insanın atının nalı olsun. Baxın, hətta Məkkə müşrikləri, hansı ki, Peyğəmbər s.ə.v onlara qarşı göndərilmişdi, onların dəvəti üçün göndərilmişdi. Onlar qəbul eləmədiyi zaman onlara savaş açdı. O insanlar belə bu eytiqadda deyildir. Onlar deyirlər ki, mə nə'buduhum illə liyuqarribuna ilə Allah zülfə. Biz bu bütlərə nə üçün ibadət edirik? Bizə Allaha yaxınlaşdırsın deyə. Amma bu günümüzdəki bu insanlar nə deyirlər? Eyni sözü də deyirlər ki, yəni biz bunlara Allaha yaxınlaşmaq üçün, vəsilə üçün ibadət edirik. Eyni Məkkə müşriklərin, Zümər surasının 3-cü ayəsində keçir. Onların dediyində deyirlər, üstəlik Məkkə müşriklərin etiqad etmədiyi şeylərə etiqad edirlər ki, bunlar qeybi də bilirlər. Yəni onlar bütlərinin qeybi bildiyini heç vaxt deməmişdi. Heç bir Məkkə müşriki demirdi ki, bizim bütlər qeybi bilir. Amma bunlar deyir ki, bizim bu nal bütü, büt də onların bütləri ağaçdan idi, taxtadan idi, bunların bütü də dəmir parçasındandır. Deyir ki, bu büt deyir, qeybi bilir. Yəni, pul gizləsən onu gəlib tapa bilir. Qeybi bilmək necə olur bəs? Subhanallah, yəni onların hətta Məkkə müşriklərin ehtiqadını eləmədiyi şirki bunlar ehtiqad edirlər. Onlar təkcə Allaha uluhiyyət tövhidində şərik qoşurlarsa, bunlar uluhiyyətdə də, rububiyyətdə də şərik qoşurlar. Çünki rububiyyətdə bu ehtiqad eləməklə, uluhiyyətdə də o bütə, yəni o nal parçasına nəzir verməklə. Çünki nəzir ibadətdir. Allah Teala Quran-ı Kerimdə buyurur ki, yufuna bin nəzir və yaxafuna yevmən kənə şərruhu müstətir. Onlar nəzirlərinə vəfalı olarlar və o şiddətli günün şərrindən qorxarlar.
Yəni Allah Azze ve Celle nəzir verənlərə sənə elədiyi üçün deməli nəzir nədir? İbadətdir. Onu Allahdan başqasına nəzir etmək də şirkdir. Allaha şərik qoşmaq. Deməli bunlar həm rububiyyətdə, həm də Allah Azze ve Celle'yə xas olan vəsifləri Allahdan başqasına verməkdə şərik qoşurlar. Və şək yoxdur, bu da batil əhlinin yoludur. Ağlı olan müsəlman, şüuru üzərində olan müsəlman bu xurafatlara inanmamalıdır. Və bilməlidir ki, bununla insanların başlarına oyun açırlar. İnsanları avam, səfih yerinə qoyurlar. Yəni insanların bu şəkildə mallarını, pullarını alırlar. Və həmçinin buna əgər ələm gəzdirən, özünə şiə deyən bəzi, amma səmimi olan insanlarla söhbət eləsəniz, görərsəniz ki, özləri etiraf edirlər. Nə qədər şəxsən özümün eşitdiyim, özümün şahidi olduğum adamlar var ki, etiraf edirlər ki, bu boş şeydir, gəzmir. Sadəcə biz yürürük, insanlardan pul toplamaq üçün yürürük, insanların pullarını almaq üçün yürürük. Bu şəkildə insanlar arasında yəni qorxu yaradırıq, insanlara inandırmağa çalışırıq. Və həmçin o pullar üçün pulların sonra bölüşdürməsində hansı iyrənciliklər, insanlardan toplanan pulları gələndə yolda bir-birini hətta bıçaqlayan adamlar olubdur. Yəni buna da şahid olmuşuq, bunu da görmüşük. Bizim kəndlərdə bu baş veribdir əvvəl, illər öncə bundan qabaq. Yəni o puldan ötərək, o ələmin üstündən insanların nəzir eləyərək bağladığı pulla bölüşdürmək üçün insanlar bir-birinə savaşıblar, vuruşublar. Hamısı göstərir ki, bunlardan hamısından məqsəd birinci insanların aqidəsini dəyişmək, ikincisi də insanların soymaqdır. Mədəni oğurluqdur, insanların cibinə mədəni formada girib insanların mallarına sahib olmaqdır. Allah Azze ve Celle bizləri bu batil yollardan, batil inançlardan qorusun. Allah Azze ve Celle bizləri, bizim xalqımıza hidayət versin. Onların bəsirət gözünü açsın ki, onlar haqqı haqq kimi görüb ona tabi olanlardan, batili batili kimi görüb ondan uzaq olanlardan eləsin. Selamun Aleyküm ve Rahmetullahi ve Berekatuhu.